Milli Məclisin növbədən kənar plenar iclasında 2022-ci il dövlət büdcəsi haqqında qanuna dəyişikliklər müzakirəyə çıxarılıb. Dəyişikliyə əsasən 2022-ci il dövlət büdcəsinin gəlir və xərcləri 8%-dən çox artırılıb. 2022-ci il üzrə yenidən baxılmış dövlət büdcəsinin gəlirləri 29 milyard 197 milyon 800 min manat proqnozlaşdırılır ki, bu da təsdiq olunmuş göstəriciyə nisbətən 2 milyard 381 milyon 800 min manat və ya 8,9% çoxdur. Beləliklə, Azərbaycanın 2022-ci il dövlət büdcəsinin gəlirləri 29 milyard 197 milyon 800 min manat, xərcləri isə 32 milyard 303 milyon 800 min manat məbləğində təsdiq edilir. Müzakirələrdən sonra dəyişikliklər səsvermeye qoyularaq birinci oxunuşda qəbul edilib.